Milli Məclisin deputatı Hadır Əcəbli uşaq pulu barədə dediyi yeni sözlərlə gündəm olub. Demokrat.az xəbər verir ki, Milli Məclisin deputatı və komitə sədri Hadır Əcəbli APA TV-yə Çində səfərdə ikən orada uşaq pulunun olmadığını öyrəndiyini bildirib. Mən Çindən qayıdıram. Orada uşaq pulu deyilən məfhum yoxdur. Əksinə onlar iki və daha çox uşaq olanda vergi tuturlar. Dünyada bu problemlər fərqlidir.